Demək, xəstəmizdə herpes virusu nəticəsində kəmərvari dəmirov olub. Burada səpkilər yaranıb və ağrılar yaranıb. Çünki kəmərvari dəmirovda virus bilavasitə qabrığa sinirləri zədələyir. Halbuki indi həmin nahiyədə heç bir yara izi yoxdur. Səpkilər artıq çoxdan solub. Amma bu ağrılar xəstələrdə uzun müddət, aylarla, bəzən illərlə davam edir. Çox yandırıcı, göynədici, deşici ağrılar olur. Və biz xəstəmizə nevralterapiya, homosiniatriya, bioloji təbabətdə olan təbii preparatlarla inyeksiyalar eləmişik qabrığa boyunca. Ağrı hətta arxanın bax bu hissələrindən, onurğanın kənarlarından düz sinəyə, ürəyə cəm verir. Xəstə təkcə bu hissədə yox, bütün qabrığa boyu, bəzən arxadan düz sinəyə verən ağrılardan əziyyət çəkir. Bu ağrılar axşamlar daha da şiddətli olur və xəstəni yatmağa qoymur. Və biz çalışırıq ki, həmin nahiyəni nevralterapiya ilə, homosiniatriya ilə əlavə yerli olaraq işləyirik. Bilavasitə sinirlərə təsir göstərməklə sinirin ətrafında olan iltihabı azaldırıq və bunun nəticəsində də ağrılar azalmış olur. Bir həftədir xəstəyilə biz məşğuluq. Ağrılarınız artıq nə qədər azalıb? 15% azalıb. Artıq 15% azalıb. Bir həftədir hər gün olunmur, prosedur gün aşırı olur. Qısa müddətdə yəni artıq xəstə ağrıların azaldığını hiss eləyir. Müalicəmiz davam edəcək.